Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. O bir söz var, elə bir iş istəyirəm ki, oturduğum yerdə işləməyim, pul mənə gəlsin. Bax, bu gün sizin üçün bir dənə obyekt çəkib təqdim edəcəm. Həm obyektdir, həm biznesdir, həm evdir. 2 mərtəbəli evdir, 2 dənə ayrı-ayrı biznesi var Xırdalan şəhərinin tam mərkəzində. Bura salondur. İstər qadın salonu, istər kişi salonu kimi arendaya verə bilərsiniz. Üstü isə evdir. Yuxarıda oturursan, aylıq pul alıb xımır-xımır yeyirsən. Deməli, bunun arxasında burada otaqlar var. İri bir salondur. Harasa bir 40 kvadratlıq salondur. Qiymət çox super bir qiymətdir. Çox əla bir qiymətdir. Burada masaj otağıdır yəqin ki. Nə bilim, burada nəsə saç yuma otağıdır. Bura nəsə boş yerdir. İndi boşdur faktiki. Burada bir boş otaqdır. Sanuzeldir. Bilirsiniz necədir? Yəni hardasa 250-300 kvadrata yaxın bir yaşayış yeridir. Oturursan yuxarıda, buradan pul gəlir, yeyirsən, arendaya verirsən. Buranı arendaya verə bilərsən, rahat 700-800, 1000 manata yaxın arendaya verə bilərsən, tək buranı. Bundan bir dənə də var. Bəri gəl. Keç bir dənə oradan belə tam çək. Keç. Bax, görürsən, yuxarısı evdir, aşağısı salon. Obyekt. Gəl. Gəl bura. Və o salondan əlavə və burada da bizim bax, bütün avadanlıqlar qalır. O salonun avadanlığı, burada şirniyyat yeri, bunun arxasında mətbəxi, hər bir şey qalır. Qiymət çox əla bir qiymətdir. Gəl bura. Yəni, şirniyyat sexi üçün lazım olan bütün avadanlıqlar burada var. Böyük soyuducu, balaca soyuducu, nə bilim, o qaz peçi, tok peçi, hər bir şey var da yəni burada. Yuxarıda isə 4 dənə otaqdır. Otaqlar da əşyalı satılır. Bu evin 2 biznes, hazır biznes, 4 otaq Xırdalanın mərkəzinə. Qiymət 199.999 manat 99 qəpik. Eşitdiniz? 199.999 manat 99 qəpik. Qiymət əla bir qiymətdir. 2 mərtəbə, 4 otaq, aşağıda 2 dənə hazır biznes. Deməli, daxil oluruq 2-ci mərtəbədə evə. İlk öncə burada qonaq otağıdır. Qonaq otağı haradaydı? Qonaq otağı buradaydı. Qarışdırdım. Otaq o qədər ki, qonaq otağını qarışdırdım. Burada bizim qonaq otağıdır. Bütün əşyalar qalır. Hər bir şey qalır. Qiymət əladır. Yəni Xırdalanın mərkəzində hazır biznes. Bir yataq otağı. İkinci yataq otağı. Sanitar qovşağı. İri bir yataq otağı. Bu yataq otağından eyvana çıxış var. Bütün əşyalar qalır. Qiymət 199.999 manat. 99 qəpiyi də var hələ. Hələ orada onun qəpiyi də var. Deməli, keçirik burada biz mətbəxə. Mətbəx buradadır. İri bir mətbəxi. Dəyərli izləyicilərimiz, Xırdalan şəhərinin tam mərkəzində 2 mərtəbə, 4 otaq, əşyalı, aşağısında 2 dənə böyük biznes. Biri salon, biri şirniyyat sexi kimi. Arendaya da verə bilərsiniz, özünüz də işlədə bilərsiniz. Daimi gəlir olan bir yerdə. Oturursan, yəni yaş keçib 50-dən yuxarı yaşın var, gəlirsən oturursan burada, al, aşağıdan pulu alıb xımır-xımır yeyirsən. Qiymət 199.999 manat 99 qəpikdir. Xırdalanın mərkəzində. Sənəd nədir? Su, qaz, işıq alıcının adına keçirilir, sərəncamı var, bələdiyyə sənədi verilir. Yəni bir balaca pul xərcləsən, kupçasını da almaq mümkündür. Kupça üçün problem yoxdur, üstündən tok keçmir, yanından nəsə problemli bir yer deyil. Kupça almaq da imkanı var. Aşağıda əlaqə nömrəsi qeyd olunub, zəng edib əlaqə saxlayıb gəlib yerindəcə baxa bilərsiniz.